Yeni Azərbaycan Partiyası Veteranlar Şurasının üzvü, Modern İnkişaf və Ailə İctimai Birliyinin sədri Zərifə Quliyevanın Zəfər Tariximizin Fatihləri adlı kitabının təqdimatı keçirildi. Təqdimat mərasimində vətən müharibəsi iştirakçıları, müxtəlif kateqoriyadan olan veteranlar, dövlət orqanlarının nümayəndələri və başqaları iştirak etdilər. Açılış nitqi ilə çıxış edən Müharibə, Əmək və Silahlı Qüvvələr Veteranları Təşkilatının sədri vəzifəsini icra edən Polkovnik Cəlil Xəlilov təqdim edilən kitab haqqında öz təəssüratlarından söz açdı. Müharibələr dövründə həm 16-cı il, həm 44 gün savaş, həm 24 saat o mübarizə burada hamısı öz əksini tapıb. Azərbaycan oğullarının qəhrəmanlığı, Azərbaycan xalqının birlik nümayiş etdirməsi, Azərbaycan xalqının bu möhtəşəm qələbənin əldə olunmasında Azərbaycan Respublikasının prezidentinin yanında olmaları, məktəblidən tutmuş ən yüksək vəzifə tutan şəxsə qədər nə mümkündür insanlar edirlər ki, bu uğura, bu qələbəyə nail olaq. İstər aprel döyüşlərində, istər 2-ci Qarabağ müharibəsində, istərsə də antiterror tədbirlərində Azərbaycanın haqq savaşından qazandığı parlaq qələbədən və qələbəni bizə bəxş edənlərdən bəhs edən kitab iştirakçılar tərəfindən maraqla qarşılandı. Zəfər tariximizin fatihləri kitabı Azərbaycanla yanaşı xaricdə də təqdim edilib və böyük marağa səbəb olub. İlk olaraq mənim bu kitabım Özbəkistanda senatorların qarşısında təqdimat oldu və böyük bir sevincə, böyük bir məhəbbətə layiq oldu. Orada hamı sevindi, hamı da xoş qarşıladı bu kitabın ərsiyə çıxmağını. Bilirsiniz, mən bizim Mehriban xanımımızın çox böyük işlərinin hər səfərdən, hər görüşdən, onun insanlara münasibətindən, onun kimsəsizlərə, kimsəsiz uşaqlara, yəni qazilərə, şəhid ailələrimizə olan münasibətindən, hər görüşdən sonra mən bunu özüm şərhini hazırlamışam və ictimaiyyətə çatdırmaq istəmişəm ki, bax bizim Mehriban xanımımızın işlərini, onun fəaliyyətini daha dərindən öyrənsinlər, görsünlər. Tədbir digər iştirakçıların çıxışları ilə davam etdi.